Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Ukrayna hərbiçiləri işğalçını bütün istiqamətlərdə qovurlar. Konkret az xəbər ki, bu barədə Prezident Volodimir Zelenski axşam video müraciətində bildirib. Bugün müqavimətimizin, mübarizəmizin, vətən müharibəmizin azadlıq, müstəqillik, mövcud olmaq haqqı uğrunda savaşımızın 200-cü günüdür. Bu 200 gündə biz çox şeyə nail olduq. Amma ən vacibi və ən çətini qabaqdadır, deyə dövlət başçısı bildirib. O qeyd edib ki, Ukraynalı hərbçilər düşməni qəhrəmancasına sıxışdırıblar və indi bütün istiqamətləri onları qovurlar, irəliyə və qələbəyə doğru gedirlər. Zelenski qeyd edib ki, bugün Ukrayna əskərlərinin hərəkətləri hamı tərəfindən görülür və qeyd olunur. Dünya sevinir, düşmən təşviş içindədir. Ukrayna sizinlə fəxr edir, sizə inanır, sizin üçün dua edir, sizi gözləyir. Bu qələbəyə aparan asan yol deyil. Amma biz əminik ki, siz bunu edə bilərsiniz, deyə prezident vurğulayıb. Xatırladaq ki, sentyabrın 11-nə olan məlumata görə Ukraynalı müdafiəçilər Xarkov vilayətində 40-a yaxın yaşayış məntəqəsini azad ediblər. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.